3.32 Ehtiyat üçün duracaq yeri. 3.33 Kateqoriyalar üzrə sürətin məhdudlaşmasını bildirir. 3.32 nişanı adətən patlanma yerlərinin yaxınlığında quraşdırılır. Şənbə, bazar, bayram günlərində patlanma yerləri tam dolduqdan sonra bu nişanın təsir dairəsində durmağa icazə verilir. 3.33 minik avtomobillərinə sürət 90 kilometr, yük avtomobillərinə isə 60 kilometr təyin edilir. Nişanın üzərində kütlə yazılıbsa, deməli 3.5 tondan yuxarı olan nəqliyyat vasitələri nəzərdə tutulubdur. 334 nişanı təhlükəli yük daşıyan nəqliyyat vasitələrinin hərəkətini qadağan edir. Bu nişana partlayıcı maddə daşıyan nəqliyyat vasitələri də daxil ola bilməz. 3.35 partlayıcı maddə aparan nəqliyyat vasitələrinin hərəkətini qadağan edir. Və bu nişan ancaq xüsuslaşmış avtomobillərə şamil olunur. Məsələn, benzin daşıyandır, qaz daşıyandır. 3.2-dən 3.8-ə qədər olan bu 7 nişanın qadağan qüvvəsi bu nəqliyyatlara şamil edilmir. Əgər bu yol sahəsində yerləşən müəssisəyə xidmət edirlərsə, yol sahəsində yaşayan vətəndaşlara məxsusdursa, Yol sahəsində yaşayan vətəndaşlara xidmət edirlərsə, yol sahəsində işləyən vətəndaşlara məxsusdursa, yol sahəsində işləyən vətəndaşlara xidmət edirlərsə, bu nişanların təsir zonasına daxil olmağa icazə verilir. Ancaq obyekti ən yaxın yol ayırıcından girib çıxmalıdırlar. Başqa yol ayırıcından girib çıxmaq qayda pozuntusudur. 3.2, 3.28, 3.29 və 3.30 4 nişanının qadağan qüvvəsi bu nəqliyyatlara şamil edilmir. 1-ci və 2-ci qrup əlillərin idarə etdiyi tanınma nişanına malik nəqliyyat vasitələrinə. Əlillərin nəqliyyat vasitələrinə əlillə tanınma nişanını yalnız qeydiyyat şhadətnaməsində tanınma nişanını quraşdırmağa icazə verildiyi barədə qeyd olduqda vurmaq olar. 316, 320, 322, 324, 326, 327, 328, 329, 330 və 333 nişanları. Bu 10 nişan qoyulduğu yerdən hansı istiqamətə qədər qüvvədə olur. Bu 10 nişandan başqa digər nişanlar isə qoyulduğu yerə şamil olunur. Məsələn, 3.1 giriş qadağandır. Biz bura daxil ola bilmərik. Qadağandır və yaxud da 3.16 nişanı. 3.16 nişanı ara məsafəsi 70 olmalıdır deyir. Bu nişan hərəkəti qadağan etmir, keçməyə icazə verir. Bizə bildirir ki, müəyyən məsafəyə qədər ara məsafəsini 70-lə saxla. 3.20, 22 və 24 nişanlarının təsirinin bitməsini 3.21, 23, 25 nişanlarından bilirik. 3.24 nişanını özündən sonra quraşdırılan başqa bir 3.24 nişanı da qüvvədən sala bilər. İlk nişanda 50 km/saat sürətlə artıq sürətlə sürməyi qadağan edir. İkinci nişanda isə artıq birinci nişan qüvvədən düşür və ikinci nişanın üzərində göstərilmiş 40 km/saat sürətlə artıq hərəkət sürəti ilə sürməyi bizə qadağan edir. Aytdığımız bu 10 nişanın hansının təsirini 3.31 nişanı bitirir. 3.31 nişanı bütün məhdudiyyətlər zonasını qurtaracağını bildirir. Məsələn, yol sahəsində bu nişanlardan bir neçəsi ard-arda qoyulubdur. Məsələn, 3.24, 3.20 və 3.27 və ən sonda isə qoyulubdur 3.31 nişanı. 3.31 nişanı bu 3 nişanın da təsir sahəsini bitirir qoyduğu məhdudiyyətləri aradan götürür və bu ancaq bu 10 nişana aid olunur.